Bilasuvar rayonundan olan 3 şəhidin təltif olunduğu medallar ailə üzvlərinə təqdim olunub. Bilasuvar rayon Heydər Əliyev mərkəzində keçirilən tədbir Azərbaycan Respublikası himninin səsləndirilməsi ilə başlayıb. Bilasuvar rayon icra hakimiyyətinin başçısı Mahir Quliyev çıxış edərək, ölkəmizin ərazi bütövlüyü uğrunda Bilasuvarlı gənclərin də düşmənə qarşı hər zaman mübariz olduqlarını, lazım gəldiyi də canlarını qurban verməkdən çəkinmədiklərini, milli qəhrəman mübariz İbrahimov kimi təkbaşına düşmənə göz dağı verdiklərini xatırladıb. Tədbirdə bildirildi ki, Bilasuvar rayonu 1-ci Qarabağ müharibəsində 122 şəhid verib, onlardan biri Azərbaycan bayrağı ordeni, 9 nəfəri isə hərbi xidmətlər fərqlənməyə görə medalı ilə təltif edilib. Mərasimdə ötən ilin avqustunda erməni kəşfiyyat diversiya qrupunun cəbhənin Ağdam-Ağdərə istiqamətində yerləşən mövqələrimizə növbəti hücumunu dəf edərkən qəhrəmancasına şəhid olmuş Gizir Pərvin Əliyevlə Kiçik Gizir Rahil Hüseynovun, eləcə də bu ilin aprelində şəhid olan Gizir Şahmurad Əlizadənin təltif edildikləri medallar ailə üzvlərinə təqdim olunub.